Hazırda məlumat almışıq ki, bir neçə məntəqələrdə sizin müşahidəçilərinizə və belə deyək, jurnalistlərə təzyiqlər var. Bununla bağlı nə deyə bilərsiniz? Bir də ümumi olaraq seçki prosesi necə gedir? Sayılma. Sayılmada çox böyük problemlər var. Xüsusən 4-5-6-cı məntəqələrdə, 19-20-21-ci məntəqələrdə, 22-23-24-25-30-cu məntəqələrdə böyük problemlər yaşanır. O cümlədən 9 saylı məntəqədə sayılma çox bərbat vəziyyətdə həyata keçirdi. Nə müşahidəçilərinə məşvərətçilər buraxılmayıb. Sadəcə sonda rəqəm elan ediblər. Digər 26-cı məntəqədə sayılmaya imkan vermirlər. Hələ oturub gözləyirlər. Yuxarıdan sifariş gözləyirlər ki, başqa məntəqələrdə vəziyyət necə olacaq, ona uyğun qərarları düzəltsinlər. Vəziyyət belədir, yəni umumən. Aldığımız bütün indiyə qədər aldığımız məntəqələrdən yalnız bir istisna olmaqla bütün məntəqələrin hamısında böyük səs çoxluğu ilə udmuşuq və ona da canlı efirdən elan edirik. Yeri gəlmişkən qeyd edim ki, bunların hamısının video materialı olacaq.